Və olmayan ünsiyyətdən gestur desəm belə yazılır. Bir də hay. Hay yox. Say S I G H. Say o da mən belə başa düşdüm ki, xəyal kırıklığı kimi bir şeydir, amma onu da dəqiq bilmirəm. Malina orada qalıb ömrünü başa vuracaqdı. Ona görə əvvəldən qalma buzlu zoğalları əlavə elədim. O meyvəni özləri də donduran var, hazır mağazadan da alan var. Baxır da, yəni kim necə. Onu piroqlar üçün də istifadə eləyirlər, şey üçün də. Düzü başqa nə istifadəyə yarayır bilmirəm. Bəlkə onlar da kompot bişirir, amma alanda görürəm. Ya da blinçiklərin içində də istifadə oluna bilər. Malina hər şeydə istifadə, ya cem kimi eləyirlər. Bütün hallarda buzlu və ya təbii hansı dadı, necə dəyişdirirlər dadını ki, özlərinə xoş gəlsin. O reseptləri onlar bilir, mən bilmirəm.